Dikkat, dikkat. Danışır Ordunun Sesi Radyosu. Saat 9'dur. Ordunun Sesi Radyosu YouTube üzerinden yayıma başlıyor. Azerbaycan hiç vaxt öz arazisinin bir qarşını da heç bir başqa ölkə, heç bir başqa dövlətə verə bilmir. Dağlıq Qarabağ Azərbaycan torpağıdır. Biz heç vaxt Dağlıq Qarabağın müstəqil olmasına, yaxud da ki Ermənistana bağlanmasına razı ola bilmərik və buna heç vaxt yol verməyəcəyik. Dağlıq Qarabağ əzəli tarixi Azərbaycan torpağıdır və Ermənistan işğalçı dövlətdir. Bu işğala son qoyulmalıdır və son qoyulacaqdır. Azərbaycanın işğal olunmuş torpaqları azad olmalıdır. Ermənistan Silahlı Qüvvələri Azərbaycanın bütün ərazisindən çıxarılmalıdır. Mən inanıram ki, biz buna nail olacağıq. Mən Ulu Öndər Heydər Əliyevin qəbrini ziyarət etdim. Onun ruhu qarşısında baş əydi. Xoşbəxt adamam ki, ata vəsiyyətini yerinə yetirdi. Şuşanı azad etdi. Bu böyük qələbədir. Və şəhərlərimizin, Ulu Öndərin ruhu şaddır bugün. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Ordunun Sesi Radyosu. Dünyaya gösterdin öz qüdrətini, Qarabağ uğrunda şücaətini, kazandın milletin məhəbbətini, müzəffər ordumuz
galip ordumuz. Sərkərdə əmrinə hazırsan hər an, sənə minnətdardır ana yurdumuz. Vətənin möhtəşəm Polat sipəri, müzəffər ordumuz, galib ordumuz. Vətənin möhtəşəm Polat sipəri, müzəffər ordumuz, galib ordumuz. Sərkərdə əmrinə hazırsan hər an, sənə minnətdardır ana yurdumuz. Vətənin möhtəşəm Polat sipəri, müzəffər ordumuz, galib ordumuz. Vətənin möhtəşəm Polat sipəri, müzəffər ordumuz, galib ordumuz. Heç vaxt unutmadım hər bir andını, daim uca tuttun əskər adını. Doğrultdun vətənin etimadını, müzəffər ordumuz, galib ordumuz. Sərkərdə əmrinə hazırsan hər an, sənə minnətdardır ana yurdumuz. Vətənin möhtəşəm Polat sipəri, müzəffər ordumuz, galib ordumuz. Vətənin möhtəşəm Polat sipəri, müzəffər ordumuz, galib ordumuz. Sərkərdə əmrinə hazırsan hər an, sənə minnətdardır ana yurdumuz. Vətənin möhtəşəm Polat sipəri, müzəffər ordumuz, galib ordumuz. Vətənin möhtəşəm Polat sipəri, müzəffər ordumuz, galib ordumuz. Dünyaya göstərdin öz qüdrətini, Qarabağ uğrunda şücaətini. Kazandın milletin məhəbbətini, müzəffər ordumuz, galib ordumuz. Neçə sirdaşın var, silahdaşın var, yeni tarix yazan er savaşın var. Sen yalnız değilsen, Türk kardeşin var, müzəffər ordumuz, galib ordumuz. Sen yalnız değilsen, Türk kardeşin var, müzəffər ordumuz, galib ordumuz. Neçə sirdaşın var, silahdaşın var, yeni tarih yazan er savaşın var. Sen yalnız değilsen, Türk kardeşin var, müzəffər ordumuz, galib ordumuz. Sen yalnız değilsen, Türk kardeşin var, müzəffər ordumuz, galib ordumuz. Sen yalnız değilsen, Türk kardeşin var, müzəffər ordumuz, galib ordumuz. Bugün səhər Ermənistan silahlı qüvvələri bizim yaşayış məntəqələrimizi, eyni zamanda hərbi mövqelərimizi ateşə tutmuşdur. Allah şəhidlərimizə rəhmət eləsin. Onların qanı yerdə qalmayacaq. Uzun illərdən sonra Cəbrayıl şəhəri azad edildi. Füzuli şəhəri. Füzuli şəhəri işğalçılardan azad edilib. Füzuli bizimdir. Zəngilan şəhəri. Qubadlı şəhəri. Ermənistan rəhbərliyi hərbi cinayət törədir. Bu namərd hərəkətlər Azərbaycan xalqının iradəsini qıra bilməz, sındıra bilməz.
torpaqlarımızı Azərbaycan əskəri azad edir. Azərbaycan zabiti azad edir. Sinəsini qabağa verərək, heç nədən qorxmayaraq, əlində bayraq, əlində silah. Eşq olsun bizim əskərlərimizə. Bugün ölkəmiz üçün tarixi bir gündür. Bugün Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinə son qoyulur. Biz döyüş meydanında bu qələbəni qazandıq. Şəhidlər verərək bu qələbəni qazandıq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Nəğmə dolu bir ürəyəm, torpağına baş əyərəm ey vətən. Meşələrin çətirlidir, gül çiçəyin ətirlidir ey vətən. Ey vətən, dağlarına düşən şəhdən, çöllərinə əsən mehdən, doya bilmirəm, doya bilmirəm ey vətən. Bir anamdan, bir də səndən, bu dünyada doya bilmirəm, doya bilmirəm ey vətən. Tarixlərdən adın ulu, ağ günlərin nəğmə dolu ey vətən. Sənin günəş məhəbbətin tükənməzdir, sədaqətin ey vətən. Ey vətən, dağlarına düşən şəhdən, çöllərinə əsən mehdən, doya bilmirəm, doya bilmirəm ey vətən. Bir anamdan, bir də səndən, bu dünyada doya bilmirəm ey vətən. Dağlarına düşən şəhdən, çöllərinə sən mehdən, doya bilmirəm ey vətən. Ey vətən, ey vətən. Galip Ordu, gürurlu seda. Ordunun sesi radyosu. Səhər tezdən Ermənistan silahlı qüvvələri Azərbaycana qarşı növbəti hərbi təhribat törətmişdir. Azərbaycan ordusu geniş miqyaslı əks hücum əməliyyatına başlamışdır. Ermənistanın hərbi təhribatı planlaşdırılmış təhribatdır. Demiştim ki, təcavüzkar dövlət dayandırılmalıdır. Onlar yeni müharibə hazırlaşırlar.
bizim mövqeyimiz beynəlxalq hüquqa və ədalətə əsaslanır. Biz öz torpağımızda vuruşuq. Bugün Azərbaycan ordusu Azərbaycan torpaqlarında düşmənə sarsıdıcı zərbələr edir. Bugün Azərbaycan ordusu öz torpağında Azərbaycanın ərazi bütövlüyünü qoruyur, müdafiə edir. Erməni əskərinin bizim torpağımızda nə işi? Ermənistan işğalçı dövlətdir və bu işğala son qoyulmalıdır və son qoyulacaqdır. Biz haqq yolundayıq. Bizim işimiz haqq işidir və biz zəfər çalacağıq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Ordumuz, gürurumuz. Vətənin keşiyində. Azərbaycan əskəri bugün də, dünən də vətənin keşiyində ayıq-sayıq dayanır. Əskərlik bizim gənclər üçün yalnız borc deyil, həm də böyük bir şərəfdir. Qarabağ uğrunda apardığımız müharibədə hər əskər bir qəhrəman idi. Posta gecəliyən, sərt iqlimə, çətin relyefə baxmayaraq səngərdə dayanan əskər bu torpağın azad nəfəsini qoruyan ən güclü sipər idi. Vətənin keşiyində dayanmaq təkcə silah tutmaq deyil, həm də mənəvi məsuliyyətdir. Bugün də Azərbaycan ordusunun şəxsi heyəti sərhədlərimizdə, mühüm hərbi mövqelərdə, dağ başlarında və təlim meydanlarında öz vəzifəsini ləyaqətlə yerinə yetirir. Orduda xidmət edən hər bir əskər və zabit vətən qarşısında and içib, bu andı həyatının amalı edib. Ordunun Səsi Radiosu. Azərbaycan ordusunun sıralarına qoşulmaq istəyənlər üçün böyük imkan. Müdafiə Nazirliyi cari ilin 25 oktyabr tarixinədək müddətdən artıq həqiqi hərbi xidmətə sənəd qəbulu elan edir. Sənəd qəbulu həm elektron qaydada mmo.edu.az saytının təhsil müəssisələrinə qəbul bölməsindəki çavuş hazırlığı hissəsindən keçid etməklə, həm də Bakı şəhərində Heydər Əliyev adına hərbi institutda və Gəncə şəhərində Gəncə Qarnizon İdeoloji və Mədəniyyət Mərkəzində yerləşən regional sənəd qəbulu mərkəzləri vasitəsilə 2 formada həyata keçirilir. Namizədlərin təqdim olunan üsullardan biri vasitəsilə müraciət etməsi kifayətdir. Müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçuların hazırlığı kursuna qəbul olunacaq şəxslər kurs müddətində tam təminatla təmin edilirlər. Kursu uğurla bitirib xidmətə başladıqdan sonra isə geniş imtiyazlara sahib olurlar. Müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçuların hazırlıq kursuna ən azı ümumi orta təhsilli, müddətli həqiqi hərbi xidmətini başa vurmuş 35 yaşınadək hərbi vəzifəlilər, eləcə də ixtisasını dəyişmək və ya artırmaq arzusunda olan silahlı qüvvələrdə müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu kimi xidmət etmiş, xidmət müddəti başa çatdığına və ya ştat ixtisarına görə ordu sıralarında ehtiyata buraxılmış 40 yaşınadək hərbi vəzifəlilər, bununla yanaşı 30 yaşınadək qadın cinsli vətəndaşlar qəbul edilir. Ətraflı məlumat üçün Ulduz 0811 qısa nömrəsi ilə əlaqə saxlaya və ya mmo.edu.az saytına daxil ola bilərsiniz. Fəxr edəcəyin gələcəyi seç. Sən də sıralarımıza qoşul. Ordunun Səsi Radiosu. Bugün ölkəmiz üçün tarixi bir gündür. Bugün Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsinə son qoyulur. İmzalanmış üç tərəfli bəyanat məsələnin həlli istiqamətində hesab edirəm ki, son nöqtə olacaq. Bu bəyanat Ermənistanın hərbi kapitulyasiyası deməkdir.
Şuşanın azad edilməsi, noyabrın 9-da 72 yaşayış məntəqəsinin azad edilməsi və sentyabrın 27-sindən bu günə qədər 300-ə yaxın yaşayış məntəqəsinin azad edilməsi Ermənistan ordusunun belini qırır və məcbur olub Paşinyan bu bəyanata öz imzasını atır. Bu qələbələr düşməni məcbur etdi ki, Ağdam, Laçin, Kəlbəcər rayonları bizə siyasi yollarla qayıdır. Herkes bizim gücümüzü gördü. Herkes bizim demir yumruğumuz nedir anladı. Ona göre kovmuşuk onları. Əcəb də eləmişik. Bizim işimiz hak işidir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Torpağımız uludur, yolumuz hak yoludur hey. Torpağımız uludur, yolumuz hak yoludur hey. Bayrağını uca tut, beşeğini gür yandır, Qarabağ Azərbaycandır. Bayrağını uca tut, beşeğini gür yandır, Qarabağ Azərbaycandır. Zafer bizim, hak bizim, en uca bayrak bizim, hey. Zafer bizim, hak bizim, en uca bayrak bizim, hey. Açın Şuşa Kəlbəcər, qovuşan da bir candır, Qarabağ Azərbaycandır. Açın Şuşa Kəlbəcər, qovuşan da bir candır, Qarabağ Azərbaycandır. Şəhidimiz bayraq rəngdə, şahidimiz hələ zəngdə. Döyüşkənik, yurt quranıb, gah soğğunub, gah boranıb, düşmənə qan utduranıb. Yenilməzdir ordumuz, bükülməzdir qolumuz. Qarabağdan Turanadır yolumuz. Yenilmezdir erenler, bize ümit verenler hey. Yenilmezdir erenler, bize ümit verenler hey. Gücümüzü görenler, bu bizim iş durandır, Qarabağ Azərbaycandır. Gücümüzü görenler, bu bizim iş durandır, Qarabağ Azərbaycandır. Recep Tayyip Erdoğan bu birliğe verdi can, hey. Recep Tayyip Erdoğan bu birliğe verdi can, hey. İlhamımla yazılan bu bir eser dastandır, Qarabağ Azərbaycandır. İlhamımla yazılan bu bir eser dastandır, Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır. Ordunun Sesi Radyosu. Ermənistan rəhbərliyi hərbi cinayət törədir. Dinc əhaliyə ateş açmaq, özü də əməliyyat, operativ raket kompleksləri vasitəsilə ateş açmaq hərbi cinayətdir. Ateşkəs elan olundu, ondan bir gün keçmədi, Gəncəni bombaladılar. Özü də Haran yaşayış massivləri. Bugün də Haranı vurdular. Yenə də yaşayış massivləri. Nə vaxt vurdular? Gecə saatlarında. Ki çox insanlar həlak olsun. .U füzelərlə şəhər atəşə məruz qalmışdır və bunun nəticəsində sivil vətəndaşlar, mülki şəxslər həlak olmuş və yaralanmışdır. Bu, erməni faşizminin eybəcər sifətinin növbəti təzahürüdür. Onlar bu cinayətə görə məsuliyyət daşımalıdırlar və daşıyacaqlar. Biz isə onların cavabını döyüş meydanında veririk. Şəhidlərimizin, günahsız insanların
qisasını döyüş meydanında alırıq və alacaq. Biz heç vaxt mülki əhaliyə qarşı müharibə aparmamışıq, bundan sonra da aparırıq. Bizim öz yolumuz var, bizim öz amalımız var və bu amal ətrafında bütün Azərbaycan xalqı birləşib və bütün Azərbaycan xalqı həmrəylik, vətənpərvərlik göstərir. Azərbaycan Respublikası Müdafiə Nazirliyi təqdim edir. Vətənə sədaqət, orduya ehtiram, tarixə hörmət bu proqramda birləşir. Qədim döyüş silahlarının sirləri, ordumuzda həyata keçirilən islahatlar və müasir yeniliklər. Tarixdən bu günümüzə döyüş salnaməmiz, şərəfli xidmət yolu keçən hərbi xadimlərimizin həyat və fəaliyyəti, müasir hərbi arsenalımızın imkanları. Bütün bunlar və daha artığı ordunun səsi proqramında. Korkula ne bilmeliyiz? Biz dağlar askeri. Her yerde ben varım. Azerbaycan'ın işgal olunmuş torpaqları azad olacak. Azerbaycan müstakil devlet kimi öz taleyinin, öz ərazisinin sahibi olacak, öz torpaqlarının sahibi olacaktır. Xoşbəxt adamam ki, ata vəsiyyətini yerinə yetirdi. Şuşanı azad et. Bu böyük qələbədir. Və şəhərlərimizin, Ulu Öndərin ruhu şaddır bugün. Gözün aydın olsun Azərbaycan. Gözün aydın olsun dünya Azərbaycanları. Ordumuz, gürurumuz. Azərbaycan ordusu bugün regionun ən güclü və müasir ordularından biridir. 2020-ci ildə 44 günlük vətən müharibəsi bir daha sübut etdi ki, Azərbaycan əskəri təkcə silahla deyil, həm də qətiyyət, ruh yüksəkliyi və vətənpərvərliklə vuruşur. Ordumuzun döyüş qabiliyyəti, texniki təchizatı, kəşfiyyat və pilotsuz uçuş vasitələrinin tətbiqi dünyada hərbi təcrübəyə yeni yanaşma gətirdi. Bu, Ali Baş Komandanın rəhbərliyi və Xalq Ordu Birliyi ilə mümkün oldu. Bugün ordumuzda həyata keçirilən islahatlar, şəxsi heyətin peşəkarlığı, hərbi təlimlərin mütəmadi keçirilməsi gələcəkdə daha da güclü və çevik ordu modelinə doğru addımladığımızı göstərir. Ordunun Səsi Radyosu.
Döyüşe gidende güler igitler, otlardan sıyrılıp gelir igitler. Vatanın kadrini bilen igitler, Kartal tek zirvede öler igitler. Bu elde güzeller severler verdi, her ocak başında her oğul erdi. Vatan için can vermek burada hünerdi, heresi bir uca nerdi gittiler. Döyüşe gidende güler igitler, otlardan sıyrılıp gelir igitler. Vatanın kadrini bilen igitler, Kartal tek zirvede öler igitler. Ordunun Sesi Radyosu. Dar günde elinin tadına çatar, düşmenin bağrına ok olup batar. Vatana borcunu ruhuna katar, gayreti uca tutar igitler. Döyüşe gidende güler igitler, otlardan sıyrılıp gelir igitler. Vatanın kadrini bilen igitler, Kartal tek zirvede öler igitler. İgitler, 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 igitler. Dövüşe gidende güler igitler, otlardan sıyrılıp gelir igitler. Vatanın kadrini bilen igitler, Kartal tek zirvede öler igitler. Döyüşe gidende güler igitler, otlardan sıyrılıp gelir igitler. Vatanın kadrini bilen igitler, Kartal tek zirvede öler igitler. Vatanın kadrini bilen igitler, Kartal tek zirvede öler igitler. Ordunun Sesi Radyosu. Onlar vətən deyib sinələrini sipər eləyərək düşmən üzərinə şığdılar. Dəmir yumruq olub başını əzdilər. Torpaqlarımızı azad eləyərək şanlı bayrağımızı ən uca zirvələrə sancdılar. Gecə, gündüz, isti, soyuq, yağış, palçıq, dağ dərə demədən keçilməz sədləri darmadağın elədilər. Dövlətin və xalqın gücündən güc alaraq mümkünsüzü mümkün etməyi bacardılar. Mərdliyi, cəsarəti, qorxmazlığı, vətən sevgisi, döyüş əzmi və hazırlığı ilə dünyanın diqqət mərkəzinə çevrildilər. Şuşa kimi zirvəni, yaralı və şəhid yoldaşlarını geridə qoymadan azad etdilər.
Ali Başkomandanın öndərliyi ilə şəhidlərin qisasını alaraq müqəddəs vəzifələrini uğurla yerinə yetirdilər. 44 günlük döyüşlə ərazi bütövlüyümüzü bərpa etdilər. Onlar müzəffər ordunun qalib əskəri oldular. Vətən əskəri, vətən oğlu, yolumuz zəfər yolu, hak yolu. Yoxdur gözümüzdə həyəcan, qorxu, qəlbimiz vətənə sevgi ilə dolu. Vətənin uğrunda canından keçən, düşməni əzib o diz çöktürən, mərdürək, möhkəm bilək, hər kəsə örnək, Azərbaycan əskəri. Mərdürək, möhkəm bilək, hər kəsə örnək, Azərbaycan əskəri. Bayrağını uca tutan, düşməni daim susturan, müzəffər ordum var, tarix yazdıran. Azərbaycan yurdum mənim, sən kəsdin düşmən nəfəsin. Azərbaycan yurdum mənim, sən kəsdin düşmən nəfəsin. Tarixi var yenilməyən millətin, qeyrəti, hünəri hər bir əskərin. Əmir yumruğuyla əzdi düşmənin, Azərbaycan əskəri. Vətənin uğrunda canından keçən, düşməni əzib o diz çöktürən, mərdürək, möhkəm bilək, hər kəsə örnək, Azərbaycan əskəri. Mərdürək, möhkəm bilək, hər kəsə örnək, Azərbaycan əskəri. Bayrağını uca tutan, düşməni daim susturan, müzəffər ordum var, tarix yazdıran. Azərbaycan yurdum mənim, sən kəsdin düşmən nəfəsin. Azərbaycan yurdum mənim, sən kəsdin düşmən nəfəsin. Ordunun Sesi Radyosu. El bilir ki sen benimsen, yurdum yuvam meskenimsen. Anam dağma vatanımsen, ayrılar mı könül canla. Azerbaycan
Qalib ordu, gürurlu seda. Ordunun Sesi Radyosu. İndi dayandığım bu yerde vaktiyken Ermeni generalı oturarak bütün dünyaya beyan edirdi ki biz Azerbaycan ordusunun onurğa sütununu kırmışız. Azerbaycan ordusu Qarabağ'ı işgaldan azad etme iktidarında değil ve ben Azerbaycan askeri olarak hemin bu yerde durarak bütün dünyaya beyan edirəm ki Azerbaycan ordusunun karşısında aşabilmeyeceği hiçbir mani yoktur. Bu vətən bizimdir, biz daim burada olacağıq, mənim sədaqətim, mənim şərəfimdir. Ordunun Sesi Radyosu. Aparılan döyüşlərdə düşmənin hərbi texnikası böyük dərəcədə məhv edilmişdir və eyni zamanda hərbi qənimət götürülmüşdür. Biz onları elə günə saldıq ki, indi gizlənməyə deşik axtarırlar, tapa bilmirlər. Oturublar sıçan kimi ağzına su alıb susurlar. Bəs hanı sənin hikkən? Hanı sənin təkəbbürün? Hanı sənin qəhrəmanlığın dırnaq arası? Qarabağ Ermənistandır. Qarabağ Azərbaycandır. Düşmən ölkənin rəhbərliyi tamamilə özünü itirmiş vəziyyətdədir. Müxtəlif ölkələrə, müxtəlif ölkələrin dövlət hökumət başçılarına müntəzəm olaraq zəng edir. Dəfələrlə, gündə bir neçə dəfə yardım istəyir, imdad diləyir, yalvarır, onların ayağının altına yıxılır. Onlar bizim gücümüzü gördülər, bizim iradəmizi gördülər. Onlar gördülər ki, dünyada heç bir qüvvə bizi haqq yolumuzdan döndərə bilməz. Yaşasın Azərbaycan ordusu, Qarabağ Azərbaycandır. Vətən müharibəsində təminat və təchizat. ...44 günlük vətən müharibəsi yalnız ön cəbhədə deyil, həm də arxa cəbhədə qəhrəmanlıq salnaməsi yazdı. Hərbi təminat bu qələbənin ən mühüm sütunlarından biri oldu. Əskərin vaxtında qidalanması, silah-sursatla, tibbi ləvazimatla, yanacaqla təmin olunması döyüş qabiliyyətinin yüksək saxlanılmasına birbaşa təsir göstərdi. Azərbaycan ordusunun arxa təminat strukturları, logistik dəstək, texniki xidmətlər, hərbi nəqliyyat bölmələri müharibə dövründə tam səfərbər oldu. Müharibənin ilk günündən son gününə qədər hərbi hissələrdə heç bir ciddi təminat boşluğu yaşanmadı. Bu, müasir ordunun təşkilati gücünün, həmçinin dövlətin orduya göstərdiyi qayğının təcəssümüdür. Elimizin beş parmağı, her birinin de öz adı. Birleşende olur yumruq, gücü ise xeyli artıq. Düşmən üçün o zərbədir, yenilməyən bir qüvvədir. Düşmən üçün o zərbədir, yenilməyən bir qüvvədir.
Komandanın qətiyyəti, dostlarının sədaqəti, əskərimin şicayəti, xilas etdi ləyaqəti, bərpa etdi ədaləti. Çox yüksəkdi bu milləti, bərpa etdi ədaləti. Çox yüksəkdi bu milləti. Komandanın Heydər oğlu, hər əskərin bir koroğlu, generalın zabit əskər, vətən üçün candan keçər. Özgələrdə yox gözümüz, imzamızdır düz sözümüz, Misri qılınc əlindədir, dəmir yumruq yerindədir. Misri qılınc əlindədir, dəmir yumruq yerindədir. Özgələrə olma alət, sonda olar bu fəlakət. Rifah gətirməz xalqına, layiq bilmə öz adına, güclü silah əlindədir, dəmir yumruq yerindədir. Güclü silah əlindədir, dəmir yumruq yerindədir. Komandanın qətiyyəti, dostlarının sədaqəti, əskərimin şicayəti, xilas etdi ləyaqəti, bərpa etdi ədaləti. Çox yüksəkdi bu milləti, bərpa etdi ədaləti. Çox yüksəkdi bu milləti. Komandanın Heydər oğlu, hər əskərin bir koroğlu, generalın zabit əskər, vətən üçün candan keçər. Özgələrdə yox gözümüz, imzamızdır düz sözümüz, Misri qılınc əlindədir, dəmir yumruq yerindədir. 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 Birlik mənim elimdədir, dəmir yumruq yerindədir. Birlik mənim elimdədir, dəmir yumruq yerindədir. Ordunun Sesi Radyosu. Bu qələbəmiz
qələbə müjdəsidir, bu qələbə müjdəsidir, bu qələbə müjdəsidir. Sevin daha Azərbaycan. Bu qələbə müjdəsidir, bu qələbə müjdəsidir, bu qələbə müjdəsidir. Ana yurdum Azərbaycan. Halkın gücü el gücüdür, hak yolunda geçer candan. Halkın gücü el gücüdür, hak yolunda geçer candan. Karışsa da kana torpaq, var ol səni iki dəskər, var ol səni ana torpaq. Yaşa yaşa Azərbaycan. Karışsa da kana torpaq, var ol səni iki dəskər, var ol səni ana torpaq. Yaşa yaşa Azərbaycan. Başın üstə qoy dağılsın çən, ana vətən. Bu qələbə müjdəsidir, bu qələbə müjdəsidir, bu qələbə müjdəsidir. Sevin daha Azərbaycan. Bu qələbə müjdəsidir, bu qələbə müjdəsidir, bu qələbə müjdəsidir. Ana yurdum Azərbaycan. Bu qələbə müjdəsidir, bu qələbə müjdəsidir, bu qələbə müjdəsidir. Sevin daha Azərbaycan. Bu qələbə müjdəsidir, bu qələbə müjdəsidir, bu qələbə müjdəsidir. Ana yurdum Azərbaycan. Bu millet cesurların hünerinden ruhlanır. Galibiyet kazanıp zirvelere yollanır. Karabağ zeferiyle şanlı bir tarih yazır. Eşk olsun igitlere, yaşasın Azerbaycan. Var olsun mert milletim, yaşasın Azerbaycan. Sen galipsen bütün dünya qələbəndən danışır. Odlar yurdum, ana vətən, səfər sənə yaraşır. Eşq olsun igitlere, yaşasın Azerbaycan. Var olsun mert milletim, yaşasın Azerbaycan. Ordunun Sesi Radyosu. Yurdumuz öz xilaskar oğluna arxalandı. Bayrağımız hər qarış torpaqda dalğalandı. Bu xalqın qəlbi, ruhu, canı Azərbaycandır. Eşq olsun igitlere, yaşasın Azərbaycan. Var olsun mert milletim, yaşasın Azərbaycan. Sen galipsen bütün dünya qələbəndən danışır. Odlar yurdum, ana vətən, səfər sənə yaraşır. Eşq olsun igitlere, yaşasın Azərbaycan. Var olsun mert milletim, yaşasın Azərbaycan.
torpağa salamıdır. Yurdumuz qəhrəmanlar, igidlər məkanıdır. Eşq olsun igidlərə, yaşasın Azərbaycan. Var olsun mərd millətim, yaşasın Azərbaycan. Sən qalibsən, bütün dünya qələbəndən danışır. Odlar yurdum, ana vətən, zəfər sənə yaraşır. Eşq olsun igidlərə, yaşasın Azərbaycan. Var olsun mərd millətim, yaşasın Azərbaycan. Eşq olsun igidlərə, yaşasın Azərbaycan. Var olsun mərd millətim, yaşasın Azərbaycan. Ordunun Sesi Radyosu. Bugün bizim ordumuz dünya miqyasında güclü ordular sırasındadır. Ve biz göstermişik bütün dünyaya ki yenilmez halk Azerbaycan halkıdır. Müzəffər ordu Azerbaycan ordusudur. Ermeni mifologiyasını mahvettik. Ermeni uydurmalarını mahvettik. Onları yerine oturttuk. Onlar bizim qabağımıza diş çöküblər. Rezalet damgasıyla yaşayacaklar. Biz ise gurur hissiyle yaşayacağız. Bundan sonra müzəffər halk gibi, güçlü devlet gibi, yenilmez ordu gibi. Yaşasın Azerbaycan ordusu, Qarabağ Azerbaycan'dır. Dövlətçilik tariximiz, əfşarlar. Azərbaycanın dövlətçilik tarixində mühüm yer tutan əfşarlar sülaləsi 18-ci əsrin ortalarında Cənubi Qafqazdan Hind okeanına qədər geniş ərazilərə nəzarət edirdi. Nadir Şah əfşarın yaratdığı dövlət nəinki güclü orduya, həm də mərkəzləşmiş idarə sisteminə malik idi. Əfşar ordusu dövrünün ən güclülərindən sayılırdı. Atlı süvarilərlə yanaşı artilleriya, nizami piyada hissələri də mövcud idi. Onların döyüş taktikası çevik manevr, ani hücum və zəif nöqtələrin aşkara çıxarılması prinsiplərinə əsaslanırdı. Əfşarların hərbi siyasi gücü yalnız Azərbaycan tarixində deyil, ümumilikdə Şərq tarixində mühüm mərhələ kimi qiymətləndirilir. Ordunun Sesi Radyosu. Gözlemek, bir igid ömrünü yaşayaraktan gözlemek, bütün yaralarını sıkaraktan istemek, yürekten cani dilden arzulardan dönmemek, arzudan dönmemekti bu. Zirvelerin kartalları, yurdun kahramanları, anaların duaları çatar Tanrı'ya.
66 Zirvələrin qartalları, yurdun qəhrəmanları, anaların duaları çatar Tanrıya, çatar Tanrıya. Şuşam heyranam dumanlı dağlarına, Şuşam qurbanam o qanlı qayalarına. Şuşam darıxmışdı Türkün addımına, Şuşam qucaq açdı igid balalarına. Şuşam heyranam dumanlı dağlarına, Şuşam qurbanam o qanlı qayalarına. Şuşam darıxmışdı Türkün addımına, Şuşam qucaq açdı igid balalarına. Ana Həli xan, Xalili Bixan, bir tərəf qan, bir tərəf can, qayalar alır duman, qopur tufan tufan, vermirik aman qaydırıq evə, qayalarla dırnaq dırnaq, burada rəhmumaq olmaz axı, nataban axır, 40 ilimiz baxır, çapılır atımız, cıdır düzündə, axılır qanımız vətən üzündə, amma buradayıq zirvə gözündə, 10.386 gün dözündə, vuraraq dağdağa, gəldik axır Qarabağa, xarı bülbül torpağı yadlarla nə bitər, nə bitirər, gün gələr hər satxın yaytər, yaytilər. Şuşam heyranam dumanlı dağlarına, Şuşam qurbanam o qanlı qayalarına. Şuşam darıxmışdı Türkün addımına, Şuşam qucaq açdı igid balalarına. Şuşam heyranam dumanlı dağlarına, Şuşam qurbanam o qanlı qayalarına. Şuşam darıxmışdı Türkün addımına, Şuşam qucaq açdı igid balalarına. Şuşam qucaq açdı igid balalarına. Ordunun Sesi Radyosu. Biz nə vaxt, nəyi edəcəyimizi yaxşı bilirik. Ona görə bugün də bizim uğurlu əməliyyatımız artıq böyük nəticələrə gətirib çıxardı. Qarabağ Ermənistandır deyən Ermənistanın baş naziri nə oldu demirsən indi Qarabağ Ermənistandır? Gəl Füzuliyə, sən orada bizim torpağımızı istismar edirdin. Gəl Cəbrayla, gəl Hadruta, gəl başqa azad edilmiş yerlərə. Və gələn Qarabağ Ermənistan. Oturmuşsan orada İrəvanda, oradan bəyanatlar verirsən. Dünya liderlərinin zəhləsini tökürsən. Adam qalmayıb bir telefon eləməyəsən, zəng eləməyəsən. Niyə demirsən Qarabağ Ermənistan? Qorxursan, qorxacaqsan. Bəs Azərbaycan xalqını təhqir edəndə, Qarabağ Ermənistandır və nöqtə deyəndə niyə belə cəsarətli? Kimə güvənirdi? Kimə arxalanırdı? Bilmirdinmi ki, gün gələcək, bu əməllərə görə cavab verəcəksən? Və bugün gəlib... Qədim döyüş silahları. Əsrlər boyu döyüşlərdə istifadə olunan silahlar həm texniki, həm də mədəni baxımdan dəyərlidir. Azərbaycanın qədim döyüş tarixi daş və tunç dövründən başlayır. Qılınc, nizə, ox və yay kimi silahlar ilkin döyüş vasitələri olub. Xüsusilə Səfəvilər dövründə hazırlanmış milli qılınclar, şəmşir adlanan əyri qılınclar həm gözəllik, həm də döyüş keyfiyyəti baxımından nadirdir. Ha belə dəbilqə, qalxan, zireh kimi qoruyucu vasitələr də qədim döyüş texnologiyasının məhsulu idi. Bu silahlar yalnız müharibədə deyil, həm də sənətkarlıq nümunəsi kimi muzeylərdə qorunur.
Galip ordu, gürurlu seda. Ordunun sesi radyosu. Biz göz açtık bu müqəddəs diyarda, senden başka andımız yok dünyada. Şəhidlərin al qanından rəng alır bu torpağın lalələri baharda. Hər eşqin adı vətən, hər qəlbin odu vətən, dünyanın dadı vətən. Her eşkin adı vətən, her qəlbin odu vətən, dünyanın dadı vətən. Qurban canımız, halal qanımız, sənə Azərbaycanımız. Qurban canımız, halal qanımız, sənə Azərbaycanımız. Ordunun sesi radyosu. Eller gəzir, diller gəzir sorağı, bahar kimi gözəl olur hər çağı. Ah necə sevməyəsən hər zaman, mərdərənlər getirən bu torpağı. Her eşkin adı vətən, her qəlbin odu vətən, dünyanın dadı vətən. Her eşkin adı vətən, her qəlbin odu vətən, dünyanın dadı vətən. Qurban canımız, halal qanımız, sənə Azərbaycanımız. Qurban canımız, halal qanımız, sənə Azərbaycanımız. Əmr eyləsə sarılarıq silaha, vətənimiz darda qalmaz bir daha. Şərəflidir həm dünəni bu günü, addımlayır işıqlı bir sabaha. Hər eşkin adı vətən, hər qəlbin odu vətən, dünyanın dadı vətən. Hər eşkin adı vətən, hər qəlbin odu vətən, dünyanın dadı vətən. Qurban canımız, halal qanımız, sənə Azərbaycanımız. Qurban canımız, halal qanımız, sənə Azərbaycanımız. Qurban canımız, halal qanımız, sənə Azərbaycanımız. Qurban canımız, halal qanımız, bizim Azərbaycanımız. Ordunun sesi radyosu. Uca bir zirvəsən, Heydərinin fəxrisən. Sən xalqının evladı, Azərbaycanın ilhamı. Bu elin oğlusan, torpağımın qüruru, Babəki Koroğlusun. Sənə bağlıdır bu can, gülər üzlü mehriban, yaşasın Azərbaycan, ilhamlı Azərbaycan.
ürəysən, sən xalqının evladı, Azərbaycanın ilhamı. Bu elin oğlusan, torpağımın qüruru, Babəki Koroğlusun. Sənə bağlıdır bu can, gülər üzlü mehriban, yaşasın Azərbaycan, ilhamlı Azərbaycan. Ey vətən oğlu, ey vətən oğlu, xilaskar Azərbaycanım. Odlar yurdu vətənin, döyünən ürəksən, ey xalqın ilhamı. Ey vətən oğlu, ey vətən oğlu, xilaskar Azərbaycanım. Odlar yurdu vətənin, döyünən ürəksən, ey xalqımın ilhamı. Ey vətən oğlu, ey vətən oğlu, xilaskar Azərbaycanım. Odlar yurdu vətənin, döyünən ürəksən, ey xalqımın ilhamı. Ey vətən oğlu, ey vətən oğlu, xilaskar Azərbaycanım. Odlar yurdu vətənin, döyünən ürəksən, ey xalqımın ilhamı. Xilaskarı Azərbaycanım. Qalib ordu, gürurlu səda. Ordunun səsi radiosu. Vətənin keşiyində. Salam əziz dinləyicilər. Azərbaycan Respublikası Müdafiə Nazirliyinin təqdim etdiyi Vətənin keşiyində proqramını dinləyirsiniz. Qarşıdakı 15 dəqiqə ərzində mən Tamila Hüseynli sizinlə olacağam. Azərbaycan üçün Xəzər dənizi təkcə təbii sərvət deyil, həm də strateji nəfəsdir. Bu sularda qurulan təhlükəsizlik qalası isə hərbi dəniz qüvvələrimizdir. Hərbi dəniz qüvvələrinin tərkibində fəaliyyət göstərən dəniz xüsusi təyinatlıları isə Azərbaycanın dəniz sərhədlərinin qorunmasında, strateji sahil əməliyyatlarında və xüsusi tapşırıqların icrasında mühüm rol oynayır. Bugünkü verişimizin qonağı dəniz xüsusi təyinatlılarının zabiti Ruslan Əliyevdir. Ruslan bəy, xoş gəlmisiniz. Xoş gördük. Bölmələrin yaranma tarixindən başlamaq istərdik. Qısa olaraq tariximiz haqqında sizə məlumat vermək istəyirəm. Bizim bölmələrin yaranma tarixi keçmişə dayanır. Yəni Sovetlər dövrünə qədər uzanan bir tarixə sahibdir. 1969-cu ildə ilk dəfə olaraq dəniz kəşfiyyat məntəqəsi olaraq fəaliyyətə başlamışdır. Xəzər dənizində xüsusi tapşırıqların icra edilməsi məqsədi ilə ilk dəfə qurulmuşdur. Təminlə deyə bilərəm ki, hərbi hissəmiz, bölməmiz Azərbaycandakı ən köklü tarixə sahib olan bölmələrdən biridir. Daha sonraki ilərləyən dövrlərdə Sovetlər dövründən çıxdıqdan sonra müstəqillik dövründə 92-ci illərdə də yenə dediyim kimi hərbi hissə yenidən formalaşdırılmışdı müstəqillik dövründə. Hətta 92-dən 92-93-cü illərdə 1-ci Qarabağ müharibəsi dövründə də qurulan dəniz xüsusi təyinatlılar tərəfindən Ağdərə, Laçın, Kəlbəcər, Ağdam istiqamətlərində xüsusi əhəmiyyətli tapşırıqlar icra edilmişdir. Əlavə eləmək istəyirəm, qeyd eləmək istəyirəm ki, 1999-cu ildə Ulu Öndər Heydər Əliyevin xüsusi sərəncamı ilə qardaş Türkiyə Respublikasından gəlmiş mütəxəssislər tərəfindən ilk dəfə dəniz xüsusi təyinatlı bazada sualtı hücum və sualtı müdafiə dəstələrinin formalaşması üçün xüsusi kurslar keçirilmişdir və bu kurslar 2 dönəm keçirilməyə davam etmiş. Ondan sonra uzun bir müddət ara verilməsindən sonra artıq yenidən biz özümüz sualtı hücum və sualtı müdafiə dəstələri üçün peşəkar kadrlar yetişdirməyə davam edirik. Hətta səhv eləmirəmsə, sizin hazırda fəaliyyət göstərdiyiniz hərbi hissə 1-ci Qarabağ müharibəsində ilk xüsusi təyinatlı əməliyyat icra edən hərbi hissə. Elədir ki, var. Yəni ilk əməliyyatları icra eləmişdi və qarşısına qoyulan bütün tapşırıqları müvəffəqiyyətlə icra etmişdir. Düzdür, bu yolda şəhidlərimiz də olmuşdur, itkilərimiz də, itkin düşən
Allah hər kəsin ruhunu şad eləsin bütün şəhidlərin. Hər birinin ruhu şad olsun. Amma qarşıya qoyulan bütün tapşırıqlar 1-ci Qarabağ müharibəsində də tam olaraq yerinə yetirilmişdir. Daha sonra 94-cü ildə də yenə Tərtər, Ağdam istiqamətlərində də bölmələrimiz kəşfiyyat xarakterli tapşırıqlar icra etmişlərdir. Eyni şəkildə o zaman da qarşıya qoyulan bütün tapşırıqlar tam və dəqiqliklə yerinə yetirilmişdir. Davam edəcək olsaq, belə 2012-ci, 2016-cı illər ərzində də xüsusi təyinatlı qüvvələrlə bərabər dəniz xüsusi təyinatlıları keçmiş təmas xəttində müxtəlif fəaliyyətlər icra etmişdir və 2016-cı ilin aprel döyüşlərində dəniz xüsusi təyinatlı qarşısına qoyulan tapşırıq Tərtər istiqamətində, Talış kənd istiqamətində icra edilən bütün tapşırıqlar vaxtında və dəqiq icra edilərək nailiyyətlər əldə edilmişdir. Şanlı zəfər tariximizdə dəniz xüsusi təyinatlılarının da əhəmiyyətli rolu var. Bu bölmələr hansı fəaliyyət icra elədi? 44 günlük Vətən müharibəsində dəniz xüsusi təyinatlıları biz də bütün bölmələr kimi 27 sentyabrda bu fəaliyyətə başladıq. Bu bizim üçün qürur verici bir hal idi. Çünki illərlə qazandığımız, əldə etdiyimiz təcrübələr, nailiyyətləri döyüş meydanında sərgiləməyin vaxtı idi. Bu sayədə 27 sentyabrdan etibarən biz cəbhənin ilk başda olaraq Tərtər istiqamətində, mübariz postu istiqamətində tapşırıqlar aldıq. Ondan sonra isə Cəbrayıl, Zəngilan, Füzuli istiqamətində müxtəlif döyüş tapşırıqları alındı və 50-yə yaxın yaşayış məntəqəsi düşməndən azad edildi. Müxtəlif hücum əməliyyatlarının davam etdirilə bilməsi üçün bir çox strateji yüksəkliklər əldə edildi. Daha sonra istiqamət olaraq bizim qarşımıza qoyulan tapşırıq Qubadlı ilə əlaqədar oldu və Qubadlı şəhərinin bölməmiz tərəfindən azad edilərək Cənab Ali Baş Komandana bu barədə məruzə edildi. Möhtərəm Prezident, Cənab Ali Baş Komandan, sizin əmrinizə əsasən Qubadlı şəhəri işğaldan azad olunmuşdur. Hal-hazırda Qubadlı şəhərində Azərbaycan Respublikasının dövlət bayrağı dalğalanıb. Yaşasın Azərbaycan, yaşasın Ali Baş Komandan. Qubadlı Azərbaycandır! Məruzə etdi 1-ci dərəcəli Kapitan Quliyev. Daha sonra istiqamətimiz yenə Vətən müharibəsi dövründə Qubadlıdan sonra Xocavənd istiqamətinə yönəldildi. Bu istiqamətlərdə də qarşıya qoyulan bütün tapşırıqlar xüsusi dəniz xüsusi təyinatlar tərəfindən yerinə yetirildi. Xüsusi qeyd etməm gərəkirsə, Qızılqaya uğrunda gedən döyüşlər, çətin döyüşlər oldu. Orada düşmən sayca bizdən qat-qat çox olmasına baxmayaraq qarşımıza qoyulan tapşırıq dəqiqliklə yerinə yetirildi, yüksəklik əldə edildi və fəaliyyətlər daha sonraki dövrdə də eyni şəkildə tapşırıqlar gəldikcə bütün tapşırıqlar vaxtında və dəqiq yerinə yetirilərək öz məqsədimizə nail olduq. Yəni ümumiləşdirmək lazımdırsa, ən çətin relyeflərdə belə irəliləmək, düşmənin müdafiə xəttini zəiflətmək, strateji mövqeləri nəzarətə götürmək əsas məqsədi idi. Bəli, əsas məqsəd bu idi. Yəni bizim yetişdirilmə, hazırlıq səviyyəmiz də hər daim bu istiqamətdə olmuşdu. Yəni bizim üçün bu, yenə dediyim kimi, çox şərəf və qürur verici bir hiss idi. Bu bütün çünki illərlə hazırlıq bu istiqamətdə hazırlıqlar aparılmışdı və bunu sərgiləmənin ən gözəl yeri elə döyüş meydanı idi. Yəni təlimdə tökülən tərlər döyüşdə zəfər olaraq. Döyüşdə zəfər, bəli, bizə nəticə verdi. Həm mən, həm döyüş yoldaşlarım bizə nəsib olduğu üçün böyük bir qürur hissi keçiririk bundan. Yetişdirilmək demişkən, Ruslan bəy, dəniz xüsusi təyinatçısı olmaq üçün hansı mərhələlərdən keçmək lazımdır? Seçimlərdə hansı şəxsi keyfiyyət önəm daşıyır? Ümumiyyətlə, xüsusi təyinatlı olmaq bir ordunun elitasıdır. Yəni xüsusi təyinatlı ola bilmək artıq, yəni siz hər bir sahədə ən yüksək səviyyə çatmışsınız o deməkdir. Amma xüsusi təyinatlılar bildiyiniz kimi çox qısa zamanda yetişmirlər. Bunun üçün müəyyən mərhələlər var, hansı ki o mərhələlərin hamısını keçmək lazımdır. Uzun müddətli kurslar, təlimlər və sair kimi bu fəaliyyətlərdən keçmək lazımdır. Biz daha çox xüsusi təyinatlıları seçərkən könüllü əsasına dayanılır. Bizə qoşulmaq istəyən şəxs əvvəla tam öz istəyi olmalıdır. Yəni bir adam nəticə əldə etmək istəmirsə o kursdan keçmək imkansızdır. Yəni bizim kurslarda standartlarımız var və o standartların heç bir şəkildə şəxsə görə heç bir zaman o standartlara aşağı çəkilə bilməz. Kursa qatılan hər bir şəxs... Məsələn, hansı standartlardan gedir söhbət? Bu belə deyim, yəni kurslarda ən vacib sayılan əsas şey psixolojik təsirdir. Yəni psixolojik cəhətdən döyüşçü olmaq istəyən şəxsin ən yüksək səviyyədə olması lazımdır. Yəni o çünki kurs dövründə bir çox təlimlərə, xüsusi psixolojik təsirlərə məruz buraxılır. Yəni bilərəkdən onu öyrətmək məqsədi ilə. Fiziki də vacibdir, amma psixolojik və mənəvi cəhətdən tam
sağlam insan ən birinci xüsusiyyət odur. Daha sonra bunun üzərinə əlavə olunur fiziki keyfiyyətlər. Yəni bu da müəyyən bir standartlarda olmaq məcburiyyətindədir ki, kurs dövründə qarşısına qoyulacaq olan fiziki imtahanları keçə bilsin. Çox cüzi 1-2% hissə də deyə bilərəm ki, şansla əlaqədardır. Çünki siz nə qədər mükəmməl olsanız da, dediyim kimi bütün təlimlər, bütün dərslər reala ən uyğun şəraitdə keçirilir. Kiçik bir travma belə sizi kursdan ayrılmağa məcbur eləyə bilər. Bizim kurslarda da yəni %95 şəxslər özü müraciət eləyir və ayrılarkən özü ayrılır. Yəni çünki tələblər bəllidir, kursantın girməsi gərəkən standartlar bilinir. Yəni bunun altı zaten qəbul edilməzdir. Bizim də peşəkar təlimatçı heyəti tərəfindən tam olaraq bu kursanta bu keyfiyyətlər qazandırılır. Kursant müxtəlif, belə deyim, həm quru mərhələlərindən, biz dəniz xüsusi təyinatlı olduğumuz üçün buna əlavə olaraq dəniz mərhələsi bunun içinə daxil olur. Burada sualtı üzmələr, suüstü üzmələr, döyüş dalğıcı xüsusiyyətləri, keyfiyyətləri qazandırılır. Eyni zamanda paraşutla adlandırılır. Yəni bütün olaraq kursu başlanğıcı birinci günündən sonuncu gününə qədər kursant hər bir xüsusiyyətləri ilə sınanır və kursdan məzun olmaq haqq qazanır. Amma yenə təbii ki, bu da kursu bitirdiniz, o demək deyil ki, siz artıq tam istənilən xüsusi təyinatlısınız. Bundan əlavə ekstra əlavə kurslarımız olur bizlərin, həm ölkə içi, həm də ölkə xarici. Ruslan bəy, bir orduya dəniz xüsusi təyinatlısı niyə lazımdır? Bütün xüsusi təyinatlılar eyni səviyyədə yetişdirilir. Yəni heç birində standartlar qəti şəkildə aşağı çəkilmir. Ən yüksək səviyyədə biz çalışırıq ki, döyüşçünü professional səviyyədə yetişdirək. Amma dəniz sahəsinə baxacaq olsaq, biz Xəzər dənizinə sahili olan bir dövlətik və neft, qaz platformalarımız var bizim. Bəli. Yəni əsas dənizdə olan, Xəzər dənizində var olan strateji obyektlərimizin qorunması, Xəzər dənizində təbii sərvətlərimizin, strateji əhəmiyyətli obyektlərin qorunması işini, həm də tranzit xəttləri bəli, yəni bu qorunma işini və tam əminliklə rahat icra olunması üçün dəniz xüsusi təyinatlılara böyük bir tələb var. Hər hansı bir baş verə biləcək hadisəyə ən ani, ən sürətli reaksiya verə biləcək bölmə dəniz xüsusi təyinatlı bölmədir. Bu işi də yəni Azərbaycanda hal-hazırda dəniz xüsusi təyinatlılardan başqa icra edə biləcək heç bir xüsusi təyinatlı bölmə yoxdur. Ruslan bəy, ətraflı informasiyalarınız üçün təşəkkür edirik. Çox sağ olun. Mən də sizə təşəkkür edirəm. Xidmətinizdə uğurlar arzulayıram. Çox sağ olun, təşəkkürlər. Vətənin keşiyində. Alovlu dövrandan 100 il bir ömür keçir. Müstəqil Azərbaycan öz yolun seçir. Azadlığı kazandıq alqanlar bahasına. Qoymarıq bu yollarda yeni ömürlər sına. Qoymarıq bu yollarda yeni ömürlər sına. Bu yol çətin və uzun, qət edənlər, ərənlər, ruhlarınız şad olsun. Azadlığı becerib barını görməyənlər. Bu yol çətin və uzun, qət edənlər, ərənlər, ruhlarınız şad olsun. Azadlığı becerib barını görməyənlər. İstiqlal zühreləri millətimə inanıb, beşinin başında qüdrətlilər dayanıb. Azadlığı qazandıq
Ordunun Sesi Radyosu. Torpağın her taşında igidlerin izleri var. Zaman zaman yol gösteren ataların sözleri var. Hakka doğru giden yolun açık olsun daim vətən. Mənim adım Türk oğludur, qorxu bilməz bir millətəm. Hak yolunda qan savaşın, zəfər olsun daim vətən. Mənim adım Türk oğludur, qorxu bilməz bir millətəm. Salam olsun torpağına, hər daşına Azərbaycan. Ay ulduzlu bayrağına, fədadır can Azərbaycan. Sənə candan biz bağlıyıq, hamımız Qarabağlıyıq. Düşmənini məhv etməyə hazır olan Türk oğluyuq. Bugün Azərbaycan ordusu öz torpağında Azərbaycanın ərazi bütövlüyünü qoruyur, müdafiə edir. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Yolumuz Atatürk yolu, yolumuz Heydər yoludur. Bilən bilir qüdrətini, adımız odlar yurdudur. Hak yolunda qan savaşın, zəfər olsun daim vətən. Mənim adım Türk oğludur, Turan boyda bir millətəm. Hakka doğru geden yolun açık olsun daim vətən. Mənim adım Türk oğludur, qorxu bilməz bir millətəm. Salam olsun torpağına, hər daşına Azərbaycan. Ay ulduzlu bayrağına, fədadır can Azərbaycan. Sənə candan biz bağlıyıq, hamımız Qarabağlıyıq. Düşmənini məhv etməyə hazır olan Türk oğluyuq. Qurban olun torpağına, hər daşına Azərbaycan. Ay ulduzlu bayrağına, fədadır can Azərbaycan. Sənə candan biz bağlıyıq, hamımız Qarabağlıyıq. Düşmənini məhv etməyə hazır olan Türk oğluyuq. Ordunun Sesi Radyosu. Özəba katlaşdım, atlanıb dağlar aşdım. Bir kurtla karşılaşdım, dedi uğurlar olsun. Tanrı Türk'e yar olsun. Dedi uğurlar olsun. Tanrı Türk'e yar olsun. Yar oldu yollar bana, söyledi diller bana.
Turan eller var olsun, düşmanlar kahrolsun. Tanrı Türk'e yar olsun. Turan eller var olsun, Tanrı Türk'e yar olsun. Ben kurtlarla ulaştım, Altayları dolaştım, şamanımla bağlaştım. Dedi uğurlar olsun, Tanrı Türk'e yar olsun. Dedi uğurlar olsun, Tanrı Türk'e yar olsun. Yar oldu yollar bana, söyledi diller bana. Turan eller var olsun, düşmanlar kahrolsun. Tanrı Türk'e yar olsun. Turan eller var olsun, Tanrı Türk'e yar olsun. Dolaştıkça Turan'ı, aldım Bilge Kağan'ı. Gördüm Fatih Sultan'ı, dedi uğurlar olsun. Tanrı Türk'e yar olsun. Dedi uğurlar olsun, Tanrı Türk'e yar olsun. Yar oldu yollar bana, söyledi diller bana. Turan eller var olsun, düşmanlar kahrolsun. Tanrı Türk'e yar olsun. Turan eller var olsun, Tanrı Türk'e yar olsun. Turan eller var olsun, Tanrı Türk'e yar olsun. Turan eller var olsun, Tanrı Türk'e yar olsun. Turan eller var olsun. Galip ordu, gürurlu seda. Ordunun sesi radyosu. Müharibə dövründə dəfələrlə Azərbaycan xalqına müraciət edərək deyirdim ki, heç kim və heç nə bizi dayandırmayacaq. Biz ədalət savaşına çıxmış, biz ləyaqət savaşına çıxmış, biz milli qürur savaşına çıxmış, biz müqəddəs savaşa çıxmış. Müharibə dövründə hamımız bir şuarla yaşayırdıq. Öldü var, döndü yoxdur. Və Azərbaycan xalqı, Azərbaycan ordusunun arxasında möhkəm dayanaraq ordumuza əlavə güc verir. Biz hər gün irəli gedib, hər gün qələbə qazanırıq, hər gün yeni uğurlar haqqında məlumatlar daxil edilir. Günahsız insanların həlak olması, şəhər kəndlərimizin dağıdılması Azərbaycan xalqının iradəsini qıra bilmədi.
Qalib ordu, gürurlu seda. Ordunun Səsi Radyosu. Hərbi arsenalımızın yerli istehsal silahları. Son illərdə Azərbaycanda hərbi sənaye sürətlə inkişaf edir. Müdafiə Sənayesi Nazirliyi tərəfindən istehsal olunan yerli silah və texnikalar ordumuzun döyüş gücünü artırmaqla yanaşı, silah idxalından asılılığı da azaldır. Bu sıraya yalquzaq snayper tüfəngi, zərbə pilotsuz uçuş aparatı, eyni zamanda müxtəlif şaplı avtomatlar və zirehli maşınlar daxildir. Yerli istehsal silahları döyüş şəraitinə uyğunlaşdırılır və mütəmadi sınaqlardan keçirilir. Bu, həm də ordumuzun milli təhlükəsizliyini və texnoloji müstəqilliyini təmin edən strateji addımdır. Silahlarımızın yerli istehsalı eyni zamanda ixrac potensialını da artırır. Ordunun Səsi Radyosu. Yalnız seni düşünürüm ben.
Galip ordu, gürurlu seda. Ordunun sesi radyosu. Həsrətinə son qoyulan gülüm, xarı bülbülüm. Bəxtindəki düyünlərin bircə-bircə açıldı. İlhamlı zəfərə aparan yolda bayrağımız Şuşaya da sancıldı. Dəmir yumruq oldu xalqım, millətim, qələbəmin rəmzi xarı bülbülüm. Xilas etdi səni Azərbaycan əskəri. Qalib sərkərdəmin, qalib vətəni. Xarı bülbül, bütün dünya qələbəndən danışır. Xarı bülbül, gözəl gülüm, sənə azadlıq yaraşır. Xarı bülbül sil gözünün yaşını, ağlama sen artık, dik tut başını. Kireç tutmuş torpağını, daşını, öz kanıyla temizledi askeri. Mübarektir bu qələbəm zaferi. Xarı bülbül sil gözünün yaşını, ağlama sen artık, dik tut başını. Kireç tutmuş torpağını, daşını, öz kanıyla temizledi askeri. Mübarektir bu qələbəm zəfəri. Vətən bağı al-əlvandı yenə də, çiçəklərin şahı xarı bülbülüm. Toy qurarıq Şuşada, çıdır düzündə, qələbəmin rəmzi xarı bülbülüm. Qovuşmuşuq artıq xarı bülbülüm. Yaşayırıq qələbəni zəfəri. Xilaskarım Azərbaycan əskəri. Bilirdim ki incimisən, küsmüsən. İllərdir ki əsirlikdə dözmüsən. Qovuşmarıq sanıb ümidini üzmüsən. Mümkündürmü sevindirək düşməni? Xilaskarın Azərbaycan əskəri. Vətən bağı al-əlvandır yenə də, çiçəklərin şahı xarı bülbülüm. Toy qurarıq Şuşada, çıdır düzündə, qələbənin rəmzi xarı bülbülüm. Qovuşmuşuq artıq xarı bülbülüm. Yaşayırıq qələbəni zəfəri. Xilaskarın Azərbaycan əskəri. Xilaskarın Azərbaycan əskəri. Xarı bülbülüm. Ordunun sesi radyosu.
kimi vüqarlıdır uca dağları, üstüne bir yaraşıqdır yaşıl bağları. Bizimle bir başlamıştır güzel çağları. Yurdum yuvam məskənim sən Azərbaycanım, anam doğma vətənim sən Azərbaycanım. Yurdum yuvam məskənim sən Azərbaycanım, anam doğma vətənim sən Azərbaycanım. Tükenmeyen servetin vardı, sinen üstü ak pambıklı gen tarlalardı. Burunların göy Xəzərdə qatar qatardır. Yurdum yuvam məskənim sən Azərbaycanım, anam doğma vətənim sən Azərbaycanım. Yurdum yuvam məskənim sən Azərbaycanım, anam doğma vətənim sən Azərbaycanım. Yurdum yuvam məskənim sən Azərbaycanım, anam doğma vətənim sən Azərbaycanım. Yurdum yuvam məskənim sən Azərbaycanım, anam doğma vətənim sən Azərbaycanım. Yurdum yuvam məskənim sən Azərbaycanım, anam doğma vətənim sən Azərbaycanım. Yurdum yuvam məskənim sən Azərbaycanım, anam doğma vətənim sən Azərbaycanım.